Önce meşhur Uruguaylı müğənni Natalia Oreiro yeni layihələriyle fanatlarını sevindirəcək. Belə ki, aktrisa uşaqlıq arzusunu reallaşdırmaq kararına gəlib. İfaçı Argentinanın meşhur müğənnisi Gilda'nın haqqında çekilen filmdə baş rolu canlandıracaq. Natalia Oreiro'nun sözlərinə görə filmin çekilişlerine artıq start verilib. Mən illərdir ki, Gilda'nın obrazını canlandırmaq istəmişəm. Onun ölümündən 20 il sonra bu arzumu reallaşdırmaq mənə qismət oldu. Buna görə də çox məmnunam. Ekran işində Gilda'nın repertuarından çoxlu sayda mahnılar da yer alıb. Həmçinin məşhur müğənni söyləyib ki, hətta Vəhşi Mələk serialında da Gilda'nın repertuarından istifadə edib. Ekran işinin premierasının isə sentyabr ayında keçirilməsi nəzərdə tutulub. Natalia Oreiro təkcə bununla da kifayətlənməyib. Aktrisa haqqında yeni sənədli filmdə çəkilir. Martin Sadri'nin rejissorluq etdiyi sənədli filmdə Natalia Oreiro'nun indiyə dək Rusiyada olan səfərləri, çıxışları, fanatları ilə görüşləri yer alacaq. Yeni çəkiləcək ekran işinin adının bizim Natalia olması nəzərdə tutulub.